Stomatologiyada əksik olan dişlərin bərpasında iki növ keramik dişlərdən istifadə olunur. Metal dəstəkli və zirkonium dəstəkli keramik dişlər. Metal dəstəkli keramik dişlər nikel, xrom və kobalt xrom metalından hazırlanır. Bunun üçün də bunların ışık keçiriciliyi yoxdur. Zirkonium dişlər isə zirkonium oksid metalından hazırlanır. Və bunların ışık keçiriciliyi öz dişimizə, təbii dişlərimizə yaxındır. Bunun üçün də daha yaxşı estetik nəticə alırıq. Dişlərimiz az yonlu və zirkonium dişlər diş ətimizə tam adaptasiya olur.